الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين السلام عليكم ورحمة الله وبركاته الحمد لله وجاء الله بزا bu ilidə Aşura gün orucunu tamamlamağı bizə müvəffəq etdi və uca Allahdan istəyirəm ki, Allah bizdən və sizdən qəbul etsin. Allah da bu orucu günahlarımızın bağışlanmasına səbəb etsin, kəfarə etsin. Və möhtərəm müsəlmanlar, biz Məhərrəm ayındayıq və Məhərrəm ayı çox fəzilətli bir aydır və bu ayda ümumiyyətlə oruç tutmaq Ramazan ayından sonra ən fəzilətli oruç sayılır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Afdalu salati ba'dəl məktubə əs-salatu fi cəvfil leyli. Fərz namazlarından sonra ən fəzilətli namaz gecənin qaranlığında, yəni gecə yarısı, gecənin son üçdə birində qılınan namazdır. Wa afdalu siyami wa afdalu savmi ba'da Ramazan şəhrullahi el-muharram. Və Ramazan orucundan sonra da ən fəzilətli oruc Allahın ayı olan Məhərrəm ayında tutulan orucdur. Ona görə də İlk növbədə özümə və sonra qardaşlarıma tövsiyə edirəm ki, yəni bu orucu davam eləsinlər. Həftənin birinci, dördüncü günləri, həmçinin ağ günlər gəlir, 13-ü, 14-ü, 15-i. Və bu günlərdə, ümumiyyətlə, Məhərrəm ayında tutulan oruc ən fəzilətli oruc sayılır Ramazan orucundan sonra. Və ümumiyyətlə, Məhərrəm ayı Həmçinin hicri ilin əvvəlidir. Yəni, hicri ilin ilk ayı sayılır. Yəni, biz artıq hicri 1445-ci ilə daxil olduq. Və Məhərrəm ayında, ümumiyyətlə, Allah-Tala Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Məhərrəm ayını Allaha izafə elədi. Dedi, Allahın ayı. Nə üçün? Əslində, bütün aylar Allahındır. Sadəcə, fəzilət baxımından, şərəf baxımından Allaha izafə elədi. Dedi ki, Allahın ayı. Necə ki, biz deyirik Allahın kitabı, Allahın evi və s. Ümumiyyətlə, qayda belədir ki, hansısa bir məxluq Allaha izafə olunarsa, yəni Allah Tala öz kitabında və yaxud Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hansısa bir məxluqu Allaha izafə eləyərsə, bu şərəf baxımındandır, şərəfləndirmək baxımındandır. Və Muharrem ayında Bir çox hadisələr baş verir və bu hadisələrdən biri də Uca Allah məhz bu günü, yəni Aşura günü möminlərə qələbə nəsib edir. yəni Firavun, Musa və onunla iman gətirənlər, gətirən İsrail oğullarını Firavun üzərində qalib edir. Və məhz buna görə də Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Aşura günü orucdur. Əslində, Aşura orucu Məkkədə, o Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm Məkkədə olanda da tuturdu və Mədinəyə gələndə gördü ki, necə ki, hədisdə gəlir, gördü ki, Yəhudilər də bu günü oruc tutur və soruşdu ki, niyə tutursunuz? Onlar dedilər ki, bu gün çox əzəmətli bir gündür. Bu gün Allah Tala Musa və onunla olan möminləri Firon üzərində qalib edib, onlara qələbə nəsib edib. Və ona görə şükür əlaməti olaraq Musa Peyğəmbər bu gün oruç tutdu və həmçində İsrail oğulları tuturdu və Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm dedi ki, biz Musaya tabi olmaqdan, olmaqda sizdən daha haqlıyıq, daha layiqik. Yəni, biz daha layiqik ki, Musaya tabi olaq. Və ona görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem sahabələrə əmr elədi ki, bu gün oruç tutsunlar və hətta elçilər göndərdi Mədinənin ətraf qəsəbələrinə və dedi ki, kim bu gün oruc tutubsa, qoy orucunu tamamlasın və kim
yeyibsə, qoy yeməyini saxlasın, yəni daha yeməsin. Və sonra Ramazan orucu vacib olandan sonra, yəni hicrətin ikinci ilində Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dedi ki, kim istəsə Ramazanda orucu, Aşura günü orucu tutsun, istəyən də tutmasın. Və ümumiyyətlə, bu gün bizə, Məhərrəm ayı bizə nəyi xatırladır? İsrail oğulları və həmçində Musanın Firon üzərində qələbə çalmasını xatırladır. Və həqiqətən də bu hadisə Quranda Allah Taala ən çox zikr etdiyi hikayələrdən, hadisələrdən biridir. Yəni, Musa ilə Firon arasında olan hadisə. Nə üçün? Çünki həqiqətən də diqqət etsə görərik ki, bu hadisə çox ibrətli bir hadisədir. Yəni, bu hadisədən çox ibrət götürüləsi bir hadisədir. Xüsusən də möminlər. Yəni, bu hadisə sanki möminlərin qəlbinə bir rahatlıqdır. Çünki Allah Taala, yəni kafir, batil, nə olursa olsun, hansı gücə malik olursa olsun, kim olursa olsun, haqq qarşısında həmişə məğlub olacaq. Vallahu ghalibun ala amrihi, walakinna aktharan nas la ya'lamun. Yəni Allah öz işini qələbə ilə yerinə yetirəndir. Lakin insanların əksəriyyəti bunu bilmir. Və ona görə də bu hadisə çox ibrətamiz bir hadisədir. Musanın dövmü, yəni İsrail oğulları, onlar öz dövründə ən fəzilətli qövm sayılırdılar. Öz dövrlərin ən fəzilətli qövmüdür. Ona görə də Fironun ailəsi onlarla sanki rəqabət aparırdı. Rəqib idi onlara. Və ona görə də həmçinin Musanın qövmü İbrahim Peyğəmbərin dini üzərində idilər. Yəni, onların İbrahim Peyğəmbərin şəriəti üzərində idilər. Çünki İsrail oğulları Musa Yaqubun nəslidir və Yaqub da demək İshaqın oğludur. İshaq da İbrahimin oğludur. Və İbrahimin dinində bildirilirdi ki, yəni onların peyğəmbərləri onlara bildirmişdi ki, Firon, yəni Misirin padşahı Firon İsrail oğullarından bir gəncin əli ilə həlak olacaq. Yəni bu məlumat bunlar nəsildən nəsilə ötürmüşdülər və bu da gəlib Firona çatmışdı. Və Firon da öz ehtiyatını tuturdu. Ehtiyatını tutmaq üçün nə eləmişdi? İsrail oğullarını demək alçaldırdı və onların oğlan uşaqlarını öldürür, qız uşaqlarını isə sağ saxlayırdı. Və həmçində Firon özünə Allah deyən insanlardan biri idi, yəni həddi aşmış bir insan idi. Və o, müəyyən qadınlar ayırmışdı. Bu qadınlar İsrail oğullarından hansı qadın hamilə qalırdısa, artıq onu nəzarət edirdilər və doğuş anında həmin qadınlar iştirak edirdi həmin doğuşda. Əgər oğlan uşağı doğulurdusa, öldürürdülər. Qız uşağı doğulurdusa, verirdilər valideynlərinə çıxıb gəlirdilər. Yəni, bu dərəcədə. Və səbəb də nə idi? Ki, həmin bu uşaq doğulmasın. Baxın, son dərəcə ehtiyatını tutmasına baxmayaraq, Allah Taala elə elədi ki, Firon öz həlakına səbəb olacaq bir insanı, yəni Musanı özü bəslədi, özü böyütdü. Yəni, Allah Taala əgər bir şey istəyirsə, o mütləq baş verəcək. Yəni, onu heç bir şey, onu ayıraq, Allah Taala bir şeyin baş verməsini istəmirsə, heç nə onu baş verməsini mümkün edə bilməz. Və ona görə də bu hadisə həqiqətən də bizim üçün, möminlər üçün bir təsəllidir, bir yəqinlikdir qəlbimizə ki, Allah Taala öz mömin qullarını, necə ki, Allah Taala Quranda buyurur, biz möminlərə qələbə nəsib edəcəyik, möminlərə yardım edəcəyik. Lakin nə vaxt? O vaxt ki, əgər sən özün də Allahla sadiq olacaqsan, əgər sən də Allahın dininə yardım edəcəksən, Allah sənə yardım edəcək. İntənsurullah yənsurkum. Əgər siz Allahın dininə yardım etsəniz, Allah sizə yardım edəcək. Yəni, Allahdan qələbə istəyirsənsə, o zaman doğru mömin olmalısan, düzgün mömin olmalısan.
Allahla sadiq olmalısan. Əgər Allahla sadiq olacaqsansa, Allah sənə kömək edəcək, yardım edəcək. Və ona görə də bu hadisədə, baxaq, Musa aleyhissalam sadiq idi, mümin idi. Və ona görə də, çünki Allah təala ona nə demişdi? Mən sizinləyəm, sizi eşit, görürəm və eşidirəm. Yəni o vaxt ki, Musa dedi ki, ey Rəbbim, mənim qardaşım Harunu mənə şərik elə. Yəni mənim bu işimdə mənə şərik elə. Ona da peyğəmbərlikdir. Və Allah təala da nə dedi? Və dedi ki, mən qorxuram ki, onlar bizi öldürər. Allah təala nə dedi ona? Dedi, qorxma, mən sizinləyəm. Görürəm sizi, əsmə'u və ara. Sizi həm eşidirəm, həm də görürəm. Və Musa da bunu yəqin bilirdi. Və ona görə də arxain idi, qəlbi rahat idi. Və sonda nə oldu? Yəni, qısa danışacağım. Bu suyu hadisəni hamımız bilirik. Musa aleyhissalam onları tövhidə dəvət elədi. Və ona, və yəni, bütün Misir əhlini, yəni həm Fironun ailəsini, həm İsrail oğullarını. Lakin ona ancaq İsrail oğullarından oğulları iman gətirdi. Və sonra artıq Musa gördü ki, Firon və onun ailəsi iman gətirmir. Bütün bu ayələri, dəlilləri gördükdən sonra, çünki onlara ona möcüzə ilə gəlmişdi. Möcüzələr göstərdi ona. Və Firon da bu möcüzələrin Allah tərəfindən, yəni bu ayələrin, bu dəlillərin Allah tərəfindən gəlməsini bilməyinə baxmayaraq, yəni bilirdi ki, bu Allahdandır. Amma yenə də inatkarcasına inkar elədi. Və sonda nə oldu? Musa İsrail oğulları ilə İsrail oğullarını götürdü və Misirdən çıxdı və sonda gəlib, demək, dənizin sahilinə çatanda və arxadan da Fironun ordusu onları təqib edib. Öz silahları ilə, öz ordusu ilə və çoxluğu ilə fəxr edirdi Firon. Öz çoxluğu, öz ordusu, silahları ilə, güc-qüvvəti ilə, mal dövləti ilə. Amma İsrail oğulları isə az bir dəstə, zəif və dedilər ki, biz yaxalanacağıq, Musaya dedilər. Musa dedi ki, xeyr, Rəbbim mənimlədir. İnnə məyə Rabbi səyəhdir, mənə doğru yol göstərəcək. Və elə də oldu. Allah təala ona əsasını dənizə vurmağa əmr etdi. Və dəniz parçalandı, dar boyda, hətta ayədə gəlir ki, dar boyda oldu. Yəni 12 dənə yol açıldı. Və Musa öz gövmü ilə oradan keçdikdən sonra Allah təala Fironu ora yaxınlaşdırdı və onları dənizdə qərq etdi. Dənizə qərq etdi, suya qərq etdi, boğdu. Bu da göstərir ki, batil, kafir, düşmən nə qədər güclü olursa olsun, ancaq yenə də əgər sən Allahla doğru olacaqsansa, sadiq olacaqsansa, doğru mümin olacaqsansa, Allah sənə yardım edəcək. Və fikir verin, gözləmədikləri bir anda dəniz parçalandı və Musa öz gövmü ilə keçdi, Firon isə qərq oldu. Yəni bu hadisə həqiqətən də çox böyük bir hadisədir və bu hadisə Aşura günü olmuşdur. Və həmçinin Aşura günü bizə nəyi xatırladır? Aşura günü bizə xatırladır ilin yenilənməsinə. Daha doğrusu Məhərrəm ayı. Məhərrəm ayı bizə xatırladır ilin yenilənməsini. Yəni biz keçən il eyni bax bu gündə, yəni Aşura günü burada məclis vardı. Və mən gəlmişdim, yanıma gəlir. Artıq bir il keçib üstündən. İndi yeni bir Məhərrəm ayı və yeni bir məclis. Fikir verirsiniz, necə tez gəldi, keçdi, vaxt. Və insan gərək bundan da ibrət götürsün. Necə ki, uca Allah buyurur ki, İnnə fi xalqi səməvəti vəl-ard və axtiləfi leyli və nəhəri ləəyətin li ulil əbsar. Həqiqətən göylərin və yerin yaradılışında və həmçində gecə ilə gündüzü bir-birin təqib etməsində bəsirət sahibləri üçün İbrət var. Lə ibratun li ulil əbsar. Və ona görə də insan gərək həmçinin Məhərrəm ayında nəyi düşünsün, fikirləşsin ki, artıq il yeniləndi və insan özünü hesaba çəksin. Hesaba çəksin ki, bir il keçib, bu bir il ərzində mən nə etdim,
hansı salih əməlləri elədim? Hansı salih əməllərə müvəffəq oldum? Hansı günahlardan tövbə elədim? Hansı əməlimi artırdım? Hansı ilmimi artırdım? Qurandan nə əzbərlədim? Quranı neçə dəfə xətm elədim? İnsan gərək özünü hesaba çəksin. Çünki nəfsi hesaba çəkmək vacibdir. Necə ki, uca Allah Quranda buyurur: "Yə eyyuhəlləzîn əmənuttəqullâhə vəltənzur nəfsun mə qaddəmət liğadin." Ey iman gətirənlər, Allahdan qorxun və hər bir nəfs sabahı üçün nə hazırladığına baxsın, yəni hesaba çəksin özünü. Və onun görə də Allah Tanrı Quranda buyurur ki, liğadin, sabahı üçün. Niyə görə sabah adlandırır? Çünki qiyamət yaxındır, artıq ölüm yaxındır, insan bilmir. Keçən il bəzi qardaşlar bizimlə iştirak edirdi, bu il artıq bizim aramızda deyirlər. Və biz bilmirik ki, gələn məhərrəm, gələn aşuraya yetişəcəyik ya yox. Ona görə hər kəs gələk öz nəfsini hesaba çəksin və əgər öz əməllərin içində salih bir əməl görərsə, buna görə Allaha həmd edəsin, bilsin ki, bu Allahın lütfüdür ona, mərhəməti sayəsindədir. Və əgər günah bir əməl görərsə, bundan tövbə eləsin, tövbə eləməlidir. Çünki nəfsi hesaba çəkmək insanı salih əməllərə daha da dəvətləndirir və həmçində günahlardan tövbə etməsinə təşviq edir onu. Və həmçinin, qardaşlar, Məhərrəm ayı bizə nəyi xatırladı? Bizə bir kədərli hadisəni də xatırladı. Və bu kədərli hadisə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin nəvəsi Hüseyn ibn Əbi Talib radiyallahu anhunun şəhid olmasıdır. Və biz əhl-i sünnə olaraq biz etiqad edirik ki, Hüseyn radiyallahu anhu məzmum olaraq öldürüldü. Yəni ona haqsızlıq edildi. Və o şəhiddir. Şəhiddir. Lakin bu onun üçün bir imtihan idi. Bu onun üçün bir imtihan idi. Allah Tanrı onun dərəcəsini qaldırmaq istədi. Və həmçində digər insanlar üçün də imtihandır. Çünki Hüseyn radiyallahu anhunun ölümündə, ölümü səbəbi ilə insanlar üç qismə bölünüblər. Bir qism həddi aşır, yəni onun ölümü bu hadisədə həddi aşaraq onun üçün matəm saxlayır, onun üçün özlərinə əziyyət vururlar, verirlər, zülm edirlər, özlərini əzadarlıq edirlər, qan çıxarırlar və həmçində hətta bəziləri şirk edir, şirk çağırışlar və s. Bax, bunlar hamısı həddi aşmaq sayılır. Digər bir qrup insanlar isə, yəni o qrup insan dövrümüzdə yoxdur. Bunlar əvvəllər olublar, nasibilər deyilən bir qrup var olub. Bunlar Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin əhl-i beytinə düşmənçilik edən insanlardır. Yəni bu qrup insanlar yoxdur dövrümüzdə. Amma əhl-i sünnə isə orta mövqə seçib. Nə həddi aşır, nə də səhlənkarlıq edir. Əhl-i sünnəyə görə heç bir şəhid üçün matəm saxlamaq ehtiyac yoxdur. Çünki şəhidlər ən yücə məqamdadırlar. Şəhidlər Allah onları ruziləndirir, neymət verir. Və ona görə əhl-i sünnədə şəhid üçün matəm saxlanılmaz. Hüseyn və Həsən, necə ki, hədisdə gəlir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, Seyyidə əhli şəbəbi əhli cənnə. Cənnət gənclərinin ağasıdırlar. Ağası nə mənada? Yəni, ən şərəfli insanlardır, hörmətlidirlər. Necə ki, bir qövmdə ağa ən hörmətli sayılır və eləcə də Həsən və Hüseyin cənnətdə olan gənclərin ağasıdırlar. Və bu hadisə Hicrətin 61-ci ilində məhz Aşura günü baş verdi. Hüseyin radiyallahu anhu haqsızcasına qətl edildi. Və biz bu hadisədən həqiqətən də, yəni bunu kədərli bir hadisə kimi qəbul edirik. Biz buna sevinmirik. Kim ki deyirsə ki, sevinirlər, elə deyil. Sadəcə həddi aşmırıq. Və onların haqqını bilirik. Və Hüseyin radiyallahu anhuya layiqli şəkildə bu aşura gününü keçiririk. Və o da necədir? Orucla. Çünki onun babası
Peygamberimiz sallallahu aleyhi ve aleyhi ve sellem bu günü orucla keçirir. Ve budur kardeşler, çok uzatmak istemiyorum söhbeti, hava istedi. Ve Allah'tan isteyelim ki Allah Teala bizi eşidip itaat edenlerden etsin, eşidip faydalanlardan etsin, ibadetlerimizi kabul etsin. Ve bizi Peygamberimiz sallallahu aleyhi ve sellem ve onun ehli beyti ile birlikte cennette cem eylesin. Ve sallallahu aleyhi ve nebiyyine Muhammedin ve ala alihi ve ashabihi ecmain.